doing. Bu oyunu hamımızdan qarara çıxdı. Çox təəssüflər olsun ki, futbolda belə sürprizlər olur. Və cəmin açıq deyək ki, açsan kompakt bu yani biz və onun yetişində Enforun İBİDə qırmızı almağı komandasındır. İBİDə kameras düşən imkanını istifadə edəsəydi, bəlkə də başqa bir ona görə də mənim biləcəyi hər şey qismətimizdə yox. Yox. Ona görə də bu onun haqqında şərt istəyir. Çünki eş şimdiyizdən yetsi ağından bıraxan o çox təfsir var olsun ki buyur. Beyğim, mən bu sualı verməkdə əslində heç bir məqsədin təhlükünü yoxdur. Sadəcə bu mövsüm Avroliqa oyunlarında bütün uğursuzluqlardan sonra sizin çıxışınızda istifa sözü işlədim. Bu dəfə istəyirdik o tərəfli, bu tərəfli cazınızı bilir. Bir məqamiyyətdən sonra sizin çıxışlarınızdan sonra istifa sözü işlədim sizin çıxışlarınızdan. Yəni, istifa haqqında danışmışsınız. Yəni, bizim məqamiyyətdən sonra o tərəfli, bu tərəfli istəyirdik şərh edəmişsiniz. Bu istifa yox, istifa haqqında söhbət gedə bilməz. Çünki, yenə deyirəm, böyüklər mənə eləcək ki, neçin, o nə yıxacaq, kimin gəlir çıxmalı. Heç də pistə, indi alınmadı. Yəni, biz gördüyümüz ki, bu buraya düşəcəyik, zahatın da bizdən böyük intisarı var idi. Muhtəs, o üçün ki, alınmadı. İstifa haqqında söhbət gedə. İkinci oyundan sonra, konferansiyonun oyundan sonra, ilişkandan sonra belə əsəbə halda belə bir ifadə işləmişsiniz. Nəfsiz uzadan da var. Biz uzadan da var. Biz uzadan da var. Birinci oyundan sonra, Avropa Kupanın birinci oyundan sonra əsəbə halda belə bir ifadə işləmişsiniz. Məqsədi bu gün də oynatmayıb, nə var oynadır? Amma məqsəd o genel olur, yəni nəyə kimi görünmək. Çünki şeylə o vaxtdan oynatsaydınız daha davamlı olaraq. Bugün bəlkə də başqa sahibdə, başqa bir qarşı olsun. Başqa üçün sahibimiz ki, sənə dərdi. Böyükləri biliriz ki, görür bir onun söhbəti. Mən müdafiə səhbindən təcrübəliləriyəm. Və gördüm ki, heç Bertuşin özünü yazmamışdır. Çünki Bertuş biliriz, özü olmasın və həddən artıq boşluq var edir. Belə fikirləşdim ki, yəqin ki, təcrübəli müdafiə, əgər biz bol bıraxmırsa, heç mən istatlı o psikafiyə bıraxmıyım. Böyüm də imkanlarımız var. Nəsələn, baba düşənə... Ondan sonra düzdür, ondan sonra dörd oyun olur. Mənə qulaq edəməz. Məqsəddə əgər unutmaqsansa, mən aslanmıyım Azərbaycan kubokunun oyunlarında istifadə edirəm. Məqsəd böyümləri, məqsəd böyümləri. Zavan, məqsədini yandırarım. Yani bunu siz həddən artıq yüzdür, yandırabilirsiniz. Ona görə də bir balda zamanı ehtiyac var. Yani mənim yox, onun zamanı ehtiyacı var. Yani iki məqsəd artıq Azərbaycan sevkəmasının yolunda tamadi heyətdə görəcək. Tamadi. Çünki məqsəd artıq Azərbaycan sevkəmasının tamadi. Və yəqin ki, Azərbaycan sevkəmasının yolunda istədiyimiz söhbəti var. Emin Səfərə futbol etmək istəyir. Duyaqım əmin, hər zaman qeyd edirik ki, yəni, əvəz etmək iki baş olur, yaxşı tərəf olur və bir tərəf olur. Ümumiyyətlə, Bertuşunu meydana bıraxından sonra bir tutun hesablarına top verildi. Özəlikdə fikirləşdirilmiş ki, niyə mən Bertuşunu meydana bıraxdım? Peşin olduz mu? Bertuşunu meydana bıraxdığınıza görə peşin olduz mu? Yəni, deyirəm ki, deyiriz ki, Bəli, tamamilə.
kişiləşdiyi üçün bir babaca hüzuman meyilli. Hüzuman meyilli de onun hüzuman meyilli olmalı olduğu için o zamanla təhzat verir rəqbət. Eşlisiniz. Əlbəttə, mən, o mənim sərsam edilmişdir. Çünki ancaq bir gün hesabda gerildəydi. Hökmən vəziyyət düzeltmək üçün biraz hüzuman meyilli futbolsanı istifadə edilmiş. Onun altında tanar riskiyatı bu indirdiyirlər. Çok təəssüflə olsun ki, buyuracağım sen. Böyle bu cür konularda təbii ki, hər şey komandanın liderlərindən ən təcrübəli futbolçularına asılı olur. Yəni, ikinci dəfə futbolçular, bu mərhələsində oynamış futbolçular Vladimir Leopoldaydı. Və birdən-birə bu oyunda həmin oyunçular ki, oyunu tarihini asılı saniyədə də həll edə bilərlər. Onları almaq və meydana həmin o təcrübədə olmayan Samir Məhsimovu və Nüforu saxlamaqda istəyirəmiz ki, burada məsələ Flavio Nesteg'e meydan doldu. Eşat. Bir şey bilmiyor. Flavio bundan evvel de Avrupa'nın hansı oyununda seçildi. Zeylekan dışarısı Flavio yaptı. Ha? Ben de inanıram ki Flavio ve bir başkaları oyunun geçişini değişebilir. Çok tersler olsun ki değişebilir. Mənim də sabrım var, gözlüyürəm, gözlüyürəm, ancaq Flavio'nun çərdim için. Çünkü oynamayanı çərnavi için. Flavio nə için? Biz Avrupa'nın oyunlarının peş gününlə mənim ehtimalimi doğurdu. Açık söylüyorum. Vabay? Vabay, vabay. Evvela vabay, vabay doldu. Və unutmayın ki, vabay nə vaxt ki topla zərbə meydançasının içərisinə girir, bunun en büyük kozunu kırılmıyor. Bu istenilen rəqibsin baş balası. Ve necə ki baba yine götürdü cildi ve vurdu. Kim yerdir? Ve dübari baba özü zamin ister. Baba yorulmuş zamin ister. Bundan başka biz de bir yeni güç vatanı bir balaca sveri saklayalım. Gördüm ki bu oyunlara ehtiyatda Ruslan Qurban, Zabit İmamverdi, Məqsəd, Elgün Bədəm bildir. Mən sizə açıq deyirəm, mənim Azərbaycan çempionatında oynamağa var. Əsas bu lig idi. Bu oyunları Azərbaycan çempionatının mənim üçün biraz marağı duyulur. Mən sizə açıq deyirəm. Nəyə? Niyə? Siz təsəvvür edin ki, belə oyunlardan sonra artık Azərbaycan çempionatına hazırlaşmağa biraz adaptaysa elə bir o cəhətdən o üçlə tam sorular var Zeym alır Zey aynı soruyla gəlib sual verir teşəkkür edin.